Türkiyədə zəlzələdən zərər çəkənlər üçün Bakıda yardım toplama kampaniyası davam edir. Hava şəraitinin kəskin dəyişməsinə baxmayaraq, yardım kampaniyasında vətəndaşların böyük fəallığı müşahidə olunur. Toplanan əşyalar arasında əsasən qış paltarları, o cümlədən əlcək, gödəkçələr, şalvar, şərf, qalın yun coraplar, həmçinin yataq dəstləri, təmizlik ləvazimatları, ərzaq, su, xalça, fənər, generatorlar və odun sobaları üstünlük təşkil edir. Ətraflı Zeynəb Rövşənqızının reportajında. Bu hadisəni eşidəndə çox pis oldu. Çünki tarix boyu Türkiyə Azərbaycan bir olub. Onlarda belə bir fəlakət baş verib. Hər birimizin borcumuzdur ki, onlara kömək eləyək. Mən də elə öz pensiyamdan ən vacib olan makarondur, sonra sütdir, ət konservasıdır, çayımızdır. Bir karopda elədim ki, heç olmasa deyir, dəryada bir damcı da böyük bir şeydir. Kiməsə qismət olar. Bu gülməli şeylərdir ya. Ətrafıqlar. Getdik, yaxşı. Ona görə elə özümə borc bildim. Türkiyədə baş verən dəhşətli zəlzələdə zərər çəkənlərin yanında olmaq üçün vətəndaşlar dayanmadan yardım toplama məntəqələrinə axın edirlər. Biz hazırda Heydər Əliyev adına İdman Sarayındayıq. Qeyd edim ki, yardım toplama kampaniyası fevral ayının sonuna dək səhər saat 9-dan axşam saat 6-ya qədər davam edəcək. Axşam saat 6-dan sonra qəbul dayanacaq və könüllülər çeşidləmə və paketləmə işinə davam edəcəklər. Xalqımız tərəfindən göndərilən yardımları qəbul edirik, geyimləri paketləşdiririk, ayırırıq, onları seçirik, yenidən paketləyib onları müvafiq təhvil veririk. Könüllərimiz tam motivasiyayla 2 gündür işləyirlər və bundan sonraki günlərdə də nə qədər davam edəcəksə tam motivasiyayla işləməyə hazırdırlar. İstidici vasitələr, sobalar və powerbanklar bu tip elektrik əşyaları göndərsələr daha yaxşı olar. Geyim göndərilən zaman isə diqqət etmək lazımdır ki, bunlar qış geyimləri, qalın geyimlər, kurtqalar, sweatshirt və digər geyimlər olsa daha məqsədə uyğun olar. Bizə vaxt baxımından və könüllərin yorğunluğu baxımından bir şey diqqət etmək olar ki, qadın kişi paltarlarının, yaxud kurtqaların, sweaterların, yaxud ayaqqabıların bunların çeşidlənməsi, çeşidlənib göndərilməsi bizə daha çox xeyir eləyər ki, biz onları artıq burada hazır bağlayıb göndərək. Makaron və yaxud da konserv məhsullardan istifadə olunur və hal-hazırda ən çox gigiyenik vasitələr lazım olur. Məsələn, pamperslər və yaxud da su, salfetka, quru salfetkalar, qadın üçün vasitələr və s. Şabran rayonundan gəlmişəm, şəhid atasıyam. Şabran rayon şəhid ailələri adından da biz də qardaş Türkiyə yardım üçün gəlmişik. Daha çox tələbatınız. Gün ərzində fiziki işlə məşğul olub yorulan könüllülərin çay fasiləsinə ayrılması üçün belə yerlər ayrılıb. Üstəlik müəyyən restoranlar tərəfindən könüllülər gün ərzində təmənnasız olaraq isti yeməklə təmin olunurlar. Paketlənmiş qutular son olaraq kinoloqlar və daxili qoşunların xüsusi təlim görmüş itləri tərəfindən yoxlanışdan keçir. Gördüyünüz kimi it qutuların hər birini iyiləyir. Yəni təhlükəsizlik bu şəkildə təmin olunur. Daha sonra isə son etap olaraq həmin qutular tırlara yüklənəcək.
Ülkün olarak biz yüklüyürük tırlara, yani 24 saat bakmayarak, yani her zaman Türk kardeşlerimizin yani arkasındayız. Her zaman kömək edir, könüllü olarak yardım edənlere de Allah canını sağ eləsin. Kim ki yardım edir, kömək edir. Biz de soyuğa, özünüz görsünüz de hava soyuğa dünən de 3 gündür buradayıq. Yani her zaman dəstəyik.